Kaç oldu be? Daha var abi. Kaç oldu? Yok yakin burada tamir yedi. Ben de onu götürdüm. Burada abi var burada. Ben de evden geliyor. O sefi adamlar var. Burada dömgeler var. Tek yoldu. Ben de sıra şileki. Şilesi ha götürdüm. Biri var dediğin yol burası. Ha, bu yol. Ne yok şimdi böyle? Buradan bulabilir miyim de? Sırf dağın başından görebilirim. Bir yere var. Sırf dağın başından. Ha, bu yola değmiyorlar diye indik şimdi. Buranın üzerinde delirdi. Bir yoldu ya. Yani. Görsen oraya. Ha, bir. Şey diye. Sonra o ne yol delensi? Ne bileyim, ben gelmedim. Bu yola bak. Oradan ne yol var? Baba. Sanki bir normal yolda gidiyor. Bu arada bak. Yok, hiç ben o ne yoldu. Bu ne gündü? Ben de terkimiz geldi. O her şey olmuş. Ama şimdi bağırı çaktı. Ne dağda? Şey, Avrupa'ydı. Alma. Bir de yok, gel kardeş, gel. Allah senin kömeğin olsun. Oradan bura bir de polis gördüm. Yoksa bu Selyan'da 2 metreden bir polisle dolu.
evli adamların evleri olmaz. Evlere bak, yapsın bir tane. Sağında eşleştirsen beni. Bankamat var. Beynəlxalqın. Sur yolu mərkəzindən sonra. Biri baxırsan. Ama bu petrolü keçdi. Keçdi. Yani kesenden sonra yolun sağında. Numara da indi yəqin çıxacaq səndirlər yoxdur. Bura deyil səndir görəyi. Yox, yox, qabağı da çıxacaq deyəm. Çıxanda gedir. Çıxır yurdum mərkəzi olmalı. Çıxır yurdum şəhər kimi bir yer deyəsən. Haa, onu görəcəksən bu. Mədəni yer olub bilik. Burada ruslar çox olur. Rus dilli əhali burada çox olur. Başüstünə ona görə bura başqa yerlərdən nəyə buradır? Buradır, buradır. Saxla, burada yer, burada saxla. Yer, burada saxla. Aha. Allah'ı. Deyəsən, bura elman gibi. Aysan, haradasan, səbəb. Baxacaq o. Hələ çıxmam. Görsün, mənə başım mənə görmür. Başım mənə görəcək, mənə saxlayacaq da. Ha, amma nə olur, sən bunu? Deyir ki, mən evdəyəm. Nəfəs veriyəm. Öskürür elə. Deyir, tapşırmışam orada. Yönətdir mi? Dön, bu da yatsın gedir. Deyir, orada tapşırmışam. Gəlməmişdən mənə zəng eləyərsən. Sonra zəng eləyəcəm ona, şey eləyəcək. Bunlar burada yaşayır. Yox, hala. Yox, gəlirik, salam. Salam, mələk. Kubiklərdən bir yüngül aşağıda saxlayın, sərin yerdə gəlirik. Haa, yaxşı oldu. Kubiklərdən? Bu da aşağıda, kölgədə saxladı. Nə qəşəng bir salam. Kubiklərdən, hə, kubiklərdən aşağıda, hə. O sərinə ver. Ara, bura. Sərinə ver. Qabağa. Bura. Qabağa məhəbbət. Ara, bura. Hə. Sən o deyəmsə, əməli lazım. Yox, deyirəm, qabağa ver. Belə deyirəm. Bəsdir. Mən ora demədim, belə dedim. Bəsdir. Özə maşın gəlim gedir axı burda. Tamam olsun. Dəyənə getirərsən. Düşür, evet. Düşə görə nədir? Düşməyək. Düşməyək? Bu gələcək yaxı yəni. Ha, nə? Ev hansı düşürsən? Bu birisi də hansıdır? Allah.